Azərtac İnformasiya Agentliyinin və Azərbaycan Dövlət Televiziyasının çəkiliş qrupu Kəlbəcər rayonunun Suzluq kəndi ərazisində minaya düşüb. Nəticədə Azərtac İnformasiya Agentliyinin müxbiri Məhərrəm İbrahimov, Azərbaycan Dövlət Televiziyasının operatoru Siraj Abışov və Kəlbəcər rayon icra hakimiyyəti başçısının Susuzluq kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsinin müavini Arif Əliyev hadisə yerində həlak olub. Digər 4 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri alaraq yaralanıb. Faktla bağlı Azərbaycan Respublikasının Baş Prokurorluğu və Daxili İşlər Nazirliyi birgə məlumat yayıb. Birgə məlumatda deyilir ki, Ermənistanın silahlı qüvvələri beynəlxalq humanitar hüququn əsas norma və prinsiplərini, o cümlədən 1949-cu il tarixli Cenevrə Konvensiyasının tələblərini kobud şəkildə pozmaqla ərazilərimizi minalayaraq vətəndaşlarımıza qarşı cinayət əməllərini davam etdirir. Hadisədən sonra dərhal prokurorluq və polis əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilir. Məhkəmə tibbi ekspertizası təyin edilib, digər prosessual hərəkətlər yerinə yetirilib. Faktla bağlı Azərbaycan Respublikasının hərbi prokurorluğunda cinayət məcəlləsinin təcavüzkar müharibəni planlaşdırma, hazırlama, başlama və ya aparma, eyni zamanda silahlı münaqişə zamanı beynəlxalq humanitar hüquq normalarını pozma və digər maddələri ilə cinayət işi başlanılıb. Hazırda intensiv istintaq əməliyyat hərəkətləri davam etdirilir. Medianın İnkişafı Agentliyi də baş vermiş hadisə ilə bağlı məlumat yayıb. Məlumatda bildirilir ki, çəkiliş qrupu işğaldan azad olunmuş ərazilərdə Ermənistan silahlı qüvvələri tərəfindən dağıdılmış yaşayış məntəqələrinin çəkilişini həyata keçirən zaman iyunun 4-də Kəlbəcər rayonunun Susuzluq kəndi ərazisində minaya düşüb. Nəticədə 3 nəfər ölüb, 4 nəfər isə yaralanıb. Stat həlak olanlara Allahdan rəhmət diləyir, onların ailələrinə dərin hüzünlə başsağlığı verir. Yaralılara isə şəfa diləyirik. Statın sonu.